Tağı Əhmədov Allahın belasına gələcək nə qədər qələtlər qarışdırmışdı ki, Bakı metrosunun köhnə şefi yeraltı və yerüstü dünyada eşşək tağı kimi ayamalandırılmış Tağı Əhmədovun ayaqları tutulub. O, qeyri-rəsmi milyonculardan sayılır və bütün varidatı korrupsiya, rüşvət yoluyla əldə edilib. Bir zamanlar Azadlıq qəzetini də məhkəməyə verib 30 min manat cərimələndirmişdi. Gözündən gəlsin və məncə elə indi həmin zamandır.